Salam dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Sabah saat 10:00-da Azərbaycan Mərkəzi Bankının İdarə Heyətinin faiz dəhlizinin parametrlərinə dair növbəti qərarı açıqlanacaq. Sifera Az bu barədə Azərbaycan Mərkəzi Bankına istinadən xəbər verir. Məlumata görə saat 11:00-da isə qurumun əsas binasında mətbuat konferansı keçiriləcək.